20-ci əsrin əvvəlində Bakıda gür planlama işləri gedirdi. Müxtəlif küçələrdə milli marifin, təhsilin təməldaşları qoyulurdu. Məmməd Quluzadə küçəsində satirik jurnal çap olunurdu. Tağıyev küçəsində qız uşaqları ilk dəfə məktəbə gedirdi. Abdullah Şahi küçəsində dərsliklər yazılırdı. Hacıbəyli küçəsində yeni pedagoji üsullar tətbiq olunurdu. Əhməd bəy Ağaoğlu küçəsində isə əsas diqqət mədəniyyətə verilirdi. Ətrafında gördüyü dəyərləri və onların yaratdığı rəftar modellərini din, əxlaq, fərd və s. kateqoriyalara bölüb öyrənən Əhməd bəy nicat yolunu zeyhniyyətin köklü dəyişməsində görürdü. Eyni fikir 80 il sonra Mədəniyyət Vacibdir adlı kitabda səsləndirilir. Dəyərlərin insan tərəqqisinə təsirini izah edən bu tədqiqatın müəllifi Lawrence E. Harrison'dır. Professor Lawrence Harrison. He is director of the Cultural Change Institute at Tufts University. However, we have reached him tonight where he is a visiting fellow at Stanford, California. Tədqiqatın nəticəsində Harrison iki zehniyyət təsnifatı yaradıb. İnkişafa aparan və mane olan. Biliyə yanaşma, təhsilə verilən dəyər, qismət barədə inanclar kimi kateqoriyalarda ictimai zehniyyətin inkişafa təsirini görmək olur. Tövsiyələrdən biri kimi, Harrison təhsil vasitəsilə inkişafı aparan zihniyyəti aşılamağı təklif edir. Bunu etmək üçün 4 dəyər layihəsi təklif olunur. Atılacaq addımları əvvəlcədən düşünmək üçün rasionallıq, cəmiyyətdəki sistemlərin təkmilləşdirilməsi üçün rəqabət, zəhmət çəkəni layiqəyid olandan ayırmaq üçün meritokratiya, və bunları tənzimləmək üçün daxili tərəzi kimi əxlaqi təfəkkür. Bu 4 dəyər sırf Azərbaycan konteksti üçün milli xüsusiyyətləri nəzərə alaraq seçilmişdir. Layihə 5 mərhələdən ibarət olacaq. İlk olaraq lazımı mənalar dəstini müəyyənləşdirmək, ikincisi məzmun standartları təyin etmək, üçüncüsü bunları asan ötürüləcək hala gətirmək, dördüncüsü, bu cücərtləri əkmək və böyüməsinə şərait yaradaraq reallaşdırmaq və sonda prosesin özü-özünü hasil etməsi üçün dayanıqlılıq mexanizmləri yaratmaq. Bunu etmək üçün ənənəvi metodlar yox, mobil tətbiq istifadə olunacaq. Bu seçimin birinci səbəbi odur ki, ənənəvi təhsildə məzmun təhsil alanlara müxtəlif müəllimlərin filtrindən keçərək ötürüldüyü halda, mobil tətbiqli təhsildə müəllim problemi itir, hamıya eyni məzmun tədris olunur. İkincisi, mobil tətbiq daha effektiv olan oyun əsaslı tədris üçün əlverişlidir. Üçüncüsü, burada qiymətləndirmək və nailiyyətləri ölçmək daha asandır. Və sonda, təhsil alanların göstəricilərini müqayisə etmək və müvafiq reyting çıxartmaq imkanı var ki, bu da rəqabət üçün mütləqdir. Keçək məzmunun təşkilində istifadə olunan mənbələrə. Ən altda fundamental sütunlar kimi fəlsəfə tarixindən müxtəlif mövzular durur. Bunların üstünə ABŞ-da, İngiltərədə müxtəlif cəhətlərin tədrisi ilə məşğul olan xasiyyət təhsili, rasionallıq üçün layihələrin idarə olunması, bu və buna bənzər mövzuların təhsilini artıq ehtiva edən Finlandiya kurikulumu, və 21-ci əsr bacarıqları adlandırılan bilik sahəsi quraşdırılır. Bu məzmun biliklər və bacarıqlar hissələrindən ibarətdir. Buraya xoşbəxtlik, səhhət, inkişaf və əmək, bilik və əxlaq üzrə biliklər və layihələrin idarə olunması və öyrənmək üzrə bacarıqlar daxildir. Yaranan gəlir sistemin hədəf kütlələrinə asan ötürülməsi üçün bir neçə metodika lazım olacaq. Birinci prinsip tədrisin vahid bir narrativ, bir sujet xətti üzərindən baş tutmasıdır və bunun üçün 17 dim narrativi əsas götürülür. İkinci prinsip tədrisin eyni zamanda həm təkrar üzərinə qurulması, həm də yaxın və uzaq mükafatlarla həvəsləndirən olmasıdır. Üçüncü prinsip müxtəlifliqdir. 4 dəyərin tətbiq olunacağı real həyat kontekstləri okeanlardakı dalğaların sayı kimi sonsuzdur. Və bu sularda üzəcək nəsillərə, nəinki balıq vermək əvəzinə balıq tutmağı öyrətmək, bunun müxtəlif şəraitlərdə necə olduğunu göstərmək lazımdır. Müxtəlif resurslarla,
fərqli mühitlərdə və böyük və ya kiçik nəticələr üçün. Bunların hamısını cəmləşdirən dərslər məntiqi düşünüldü. 20 fəsildən ibarət olacaq bu proqramın birinci fəsli tanışlıq, ikincisi layihələrin idarə olunması, üçüncüsü öyrənməyə həsr olunur. Qalan 17-si isə müvafiq olaraq dayanıqlı inkişaf məqsədlərinə. Son olaraq bütün dərslər 3 hissəli plan üzrə hazırlanacaq. Birincisi materialla video və oxul vasitəsilə tanışlıq, ikincisi bunların mənimsənilməsi üçün müxtəlif məşğələlər və sonda öyrənilənlərin simulyativ reallıqda tətbiqi. Amal yalnız rasionallıq, rəqabət, meritokratiya və əxlaqi təfəkkür toxumları əkmək deyil, daha böyük məqsəd bu dəyərlərin özünü hasil etməsi üçün dayanıqlılıq mexanizmləri təşkil etməkdir. Müasir Azərbaycanın sosial-iqtisadi yollarından müxtəlif kütlələr keçir. Artıq müzakirə olunan məktəblilərdən başqa, burada həm müəllimlər, həm valideynlər, həm də əmək fəaliyyəti ilə məşğul olan bütün böyüklər iz qoyur. Dörd dəyərin dayanıqlılığı üçün, bu kütlələr üçün də təhsil mobil tətbiqləri yaradılmalıdır.